Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Bayramov, Vardanyanla təmaslar heç vaxt olmayacaq. Azərbaycanın Ruben Vardanyanla təmasları heç vaxt olmayacaq. Sfera Azın məlumatına görə, bunu bugün Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov ilin yekunlarına dair keçirilən mətbuat konfransında bildirib. Nazir qeyd edib ki, gələcəkdə də yerli əhali ilə təmaslar olacaq. Azərbaycanın Qarabağdakı etnik ermənilərlə təmasları ilə bağlı adlar çəkilərsə, o şəxslərə qarşı təzyiq arta bilər. Bu cür təmaslar olub deyə nazir əlavə edib. Paşinyandan Putinə, belə çıxır ki, Laçın dəhlizi sülh məramlılarının nəzarətində deyil. Hazırda əsas və ən aktual məsələ Laçın dəhlizindəki vəziyyətdir. Konkret AS xəbər verir ki, bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan Sankt-Peterburqda Rusiya prezidenti Vladimir Putinlə görüşündə deyib, Laçın dəhlizi 20 günə yaxındır ki, bağlıdır. Bu, Qarabağdakı Rus sülh məramlılarının məsuliyyət sahəsidir. Üçtərəfli bəyanata görə, Laçın dəhlizi Rusiya sülh məramlılarının nəzarəti altında olmalı, Azərbaycan sərnişinlərin və yüklərin maneəsiz keçidinə zəmanət verməlidir, Paşinyan bildirib. İndi məlum olur ki, Laçın dəhlizi Rusiya sülh məramlılarının nəzarəti altında deyil. Təbii ki, mən mövcud vəziyyəti və hansı variantların olduğunu müzakirə etmək istərdim, Paşinyan fikirlərini tamamlayıb. Qeyd edək ki, Rusiya lideri Vladimir Putin Sankt-Peterburqda Paşinyan və Əliyevlə danışmağa nail olduğunu açıqlayıb. Rusiya prezidenti bildirib ki, Ermənistanın baş naziri Nikol Paşinyan və Azərbaycan prezidenti İlham Əliyevlə üçtərəfli söhbət olub. Əlbəttə, əsas məsələ bütövlükdə Cənubi Qafqazda vəziyyətin nizamlanması, Ermənistan-Azərbaycan münasibətləri və Qarabağla bağlı vəziyyətdir deyə Putin vurğulayıb. Paşinyanın kaprizləri Putini bezdirir, sülhə qoyulan süni maniyyə. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov 2022-ci ilin yekunları ilə bağlı keçirdiyi mətbuat konfransında deyib ki, rəsmi İrəvan Azərbaycanın təqdim etdiyi 5 bəndlik prinsipdə Ermənistan üçün qəbul edilməz heç nə olmadığını bəyan etmişdi. Bəs indi nə oldu? Konkret azın məlumatına görə Ceyhun Bayramov bildirib ki, Ermənistan daha əvvəl olunan razılaşmalardan geri çəkilir. Belə deyək, bu Ermənistana xas stildir. Çünki 1-ci Qarabağ savaşından sonra da onlar konflikti dondurmaqla məşğul idilər. Hətta Ermənistandakı hakimiyyət dəyişiklikləri də buna xidmət edirdi. Nümunə kimi Petrosyanı Koçaryanın əvəzləməsi, parlamentdə Terrakt Roberti, Ser Sarkisyanın 10 illik əvəz etməsi, ardınca Nikolun çevrilişlə hakimiyyətə gəlişi, təmas xətti təxribatları sanki danışıqlar prosesini pozmağa hesablanmışdı. Çünki tərəflər irəliləyiş əldə etməyə yaxınkən Ermənistanda inqilab olurdu və yeni hökumətlə danışıqlar prosesinə sıfırdan başlanılırdı. Paşinyana qədər bu sülh dolanbacının müəllifi Rusiya idi. Yəni Ermənistanda baş verənlər Kremlin sifarişi idi. İndiki olayları isə Qərb-Rusiya çəkişməsi də adlandırmaq olar. London ilə Ağ Ev Putini nikollayıb. Paşinyanın kaprizləri Putini bezdirir. Lakin o erməniləri itirmək istəmir. Kreml İrəvanın yersiz tələblərinə müsbət cavab versə, o zaman Bakı Moskvaya soyuq yanaşacaq, yaxud yanaşmalıdır. Qərbin adamının qarşısına qoyulan əsas vəzifə Rusiyanı Ermənistandan çıxartmaq olduğu üçün İrəvan Bakı ilə sülhü Moskvasız imzalamaq niyyətindədir. Kremlin Qarabağdakı mandatı isə Azərbaycanın əlindədir. Yəni istədiyimiz vaxt xidmətlərindən imtina edə bilərik. Çünki buna əsaslı səbəblərimiz var. Azərbaycan bu halda hərbi əməliyyatlar keçirmədən Xankəndiyə daxil olacaq ilginc açıqlama. Azərbaycanın məqsədi Xankəndinə qədər irəli getməkdir. Bu fikri Xankəndilaçın yolunda Azərbaycanlı ekofəalların keçirdiyi aksiya haqda konkret aza danışan politoloq Əli Musa İbrahimov səsləndirib. O bildirib ki, çox qısa zamanda Xankəndidə Ruben Vardanyan və onun kimilərin dayaq nöqtəsi hesab etdiyi separatçılar qalmayacaq. Separatçıların hay-küy salmasının əsas səbəbi onların nəzarətində olan ərazilərin ciddi şəkildə boşalmasıdır. Vəziyyət o həddə çatıb ki, Vardanyan qapı-qapı gəzsə də, miting keçirmək üçün adam toplaya bilmir. Təbii ki, əgər Vardanyan və digər separatçı rəhbərlər imkan versələr, çox qısa zamanda Xankəndinin boşaldılmasının şahidi olacağıq. Ancaq separatçılar maksimum şəkildə buna mani olmağa çalışırlar. Odur ki, həmin ərazidə yaşayan erməniləri qorxudurlar. Eyni zamanda Rusiya sülh məramlıları da ermənilərin Xankəndini boşaltmasında maraqlı deyil. Təbii ki, əgər aksiya keçirildiyi qısa müddət ərzində ermənilər qorxuya düşərək Xankəndidən çıxmağa çalışırsa, bu halda Azərbaycan hərbi əməliyyatlar keçirmədən Xankəndiyə daxil ola bilər. Amma hələlik bunun üçün ciddi maneələr mövcuddur. Öncə Vardanyan Xankəndidən çıxarılmalıdır. Əgər Azərbaycanın təzyiqi nəticəsində bu baş verərsə, o zaman Xankəndidən ermənilərin çıxarılmasına ehtiyac qalmayacaq.
Çünki onlar Azərbaycanın diktə etdiyi şərtlər daxilində yaşamağa məcbur olacaqlar. Çünki rəsmi Bakı istədiyini əldə etmədən geri çəkilməyəcək. Əli Musa İbrahimov əlavə edib ki, Azərbaycanın məqsədi Xankəndinə qədər irəli getməkdir. Rəsmi Bakı bu əraziləri də nəzarətə götürməyi qarşıya məqsəd qoyub. Düşünürəm ki, Xankəndi və ətraf ərazilərdə yaşayan ermənilər imkan tapan kimi oranı tərk edəcəklər. Çünki onlar azərbaycanlılarla birgə yaşamağın nə dərəcədə ağır olduğunu dərk edirlər. Azərbaycan xalqına qarşı etdikləri vəhşiliklərin fərqindədirlər. Bundan sonra orada azərbaycanlılarla çiyin-çiyinə yaşamağa adam qalacaqsa, onların sayı çox az olacaq. Bunlar da Xankəndi və ətraf ərazilərdən çıxıb getməyə imkan tapmayan ermənilər olacaq. İstənilən halda Azərbaycan tərəfi oradakı erməniləri çıxarmağı və bizim başımıza açdıqları müsibətləri onlara yaşatmağı qarşıya məqsəd qoymayıb. Rəsmi Bakının məqsədi regionda sülh və əminamanlıq şəraitində birgə yaşayışı təmin etməkdir. Amma təbii ki, erməniləri Azərbaycanda yaşayan digər xalqlarla bir səviyyədə tutmaq olmaz. Çünki Azərbaycan xalqına və torpağına qarşı ermənilər qədər satqınlıq edən ikinci bir millət yoxdur və bundan sonra da yəqin ki, olmayacaq. O, Moskvadan gələrək hazıra yiyələnib Qarabağda nə baş verir? Mənə elə gəlir ki, Qarabağda gedən proseslərdə hər tərəf özünün gəlir mənbələrini müəyyən dərəcədə gizlətməyə çalışır. Hazırda Azərbaycanlı ekofəalların həyata keçirdiyi bu aksiya bir çox məsələdə Qarabağda yaşayan əhalinin gözünü açmaqdadır. Bu proses hələ yenicə başlayıb, geniş yayılmayıb. Amma getdikcə Qarabağ erməniləri daha çox görəcəklər ki, onlardan necə və nə cür istifadə ediblər. Bu sözləri Yeni Sabah Azı açıqlamasında siyasi şərhçi Nadir Şəfiyev deyib. O, separatçı qurum daxilində baş verən hakimiyyət davasından, o cümlədən Dirin Dövlət Naziri Ruben Vardanyanla separatçı rejimin Təhlükəsizlik Şurasının katibi Vitali Balasanyan arasında olan ziddiyyətlərdən söz açıb. Mütəxəssisin fikrincə, bu məqamda həmin qurumun rəhbərliyində təmsil olunan şəxslər təbii ki, öz gəlirlərini də bölməyə çalışırlar. Məsələn, Vitali Balasanyan deyə bilər ki, ağır günlərdən biz keçmişik. Amma Ruben Vardanyan Moskvadan gəlib hazıra yiyələnib. Proses bu istiqamətdə davam edir. O vaxtı ermənilər Miatsum hərəkatında birləşmə və müstəqillik istəyirdilər. Lakin buna rəhbərlik edən şəxslərin öz merkantil maraqları var idi. Əslində bu marağa görə erməni əhali, o cümlədən də Qarabağda yaşayan ermənilərini alətə çeviriblər. Hesab edirəm ki, aralarındakı münaqişənin səbəbi budur. Müsahibimizin qənaətinə görə separatçılar qismində Qarabağın gələcəyi ilə bağlı tərəflər arasında fikir ayrılığı ola bilər. Zənnimcə, Qarabağda sıravi əhali istisna olmaqla, siyasətlə məşğul olanların hamısının xəyalı və fikri birdir. Onlar Qarabağı Azərbaycandan kənarda görmək niyyətindədir və yatıb bunu yuxuda görürlər. Separatçı rejim rəhbərliyi gözəl başa düşür ki, inteqrasiya prosesi davam etdikcə, onların vaxtilə törətdikləri və hazırda törətdikləri cinayətlər mütləq şəkildə araşdırılacaq və təqsirkarlar cəzasını çəkəcək. Bu təqsirkarlar da əksəriyyəti sıravi xalqın nümayəndələri deyil, fırıldaqçı klanın üzvləridir. Gümanım belədir ki, yaxın gələcəkdə belə halları çox görəcəyik. Batan gəmini ilk tərk edən Siçovullardır. Onlar da qaça-qaçada bir-birini tapdalayacaq.